Kurban Bayramı ile alakadar gayriş günlerini rayonlarda keçirmek isteyen Bakı, Sumqayıt ve Abşeron sakinlerine haberdarlık edilip Baş Dövlət Yol Polis İdarəsinin İctimaiyyatla Əlaqədar Şöbəsinin rəisi Polis Polkovniki Kamran Əliyev Azvision.az açıklamasında bildirib ki, rayon qeydiyyatı olan vətəndaşlar bölgələrə gedərlərsə onlar yeniden Bakıya buraxılmayacaq. İnsanların sağlamlığı təhlükə altında ola bilər. Kimsə olduğu yerdədirsə, həmin şəxs bilməlidir ki, işi bağlanırsa, uzun müddət işləməyəcəksə və rayona gedərsə artıq bayramdan sonra geri qayıda bilməyəcək. Söhbət rayon qeydiyyatında olanlardan gedir. Bakı qeydiyyatında olanlar ümumiyyətlə rayonlara gedə bilməz. Onlar postlardan geri qaytarılacaq deyə Kamran Əliyev xəbərdarlıq edib.